Günün acı xəbəri, yenə səhlənkarlıq, yenə faciə. Hacı Qabulda 11-ci sinif şagirdi dəm qazından boğularaq ölüb. Ümid TV-nin Aran Bürosunun verdiyi məlumata görə Hacı Qabul sakini Əsədova Şövkət Adil qızı Tağıyev küçəsində yerləşən fərdi yaşayış evinin vanna otağında dəm qazından boğularaq ölüb. Onun 11-ci sinif şagirdi olduğu bildirilir. Faktla bağlı araşdırma aparılır. Arif Balakişiyev, Ümid TV, Hacı Qabul.